Salam, hər vaxtınız xeyir, gözəl izləyicilər. Mən Maqsud Mahmudov, həmişəki kimi mütəmadi olaraq sizlərin qarşısındayım. Deməli, bu diktatura rejimi, mən blogerdə öyləm, mən də mühacirəm. Bu mühacirdə yaşayanlara əvvəl-əvvəl başladı ki, ermənilərdən maliyyələşdirsiniz, nə bilim, ermənilər bizi maliyyələşdirir. Gördü, bunlar keçmir, indi də təzə bir metoda əl atıblar. Bu show biznesin yaxşılarından uzaq bir iki də əyyaşının faşəsini, soskasını efirə çıxardıb deyirlər ki, güya blogerlər bunların iç üzünü açıb deyəndə ki, sizlər kimlərsiz, güya blogerlər və mən də içində olmaqla bunlardan pul tələb edirik, vermədiyi də ona görə pisliyirik. Hə, çox gözəl. Deməli, mən dünənləri dostum, qardaşım Mağaratürdə Elşan qardaşımın rəhbəriyyəti TV-də dəvət elədim Afət Fərman qızını və ona suallar verdim ki, bir yaşından başından utan da, bəlkə də 55 yaşım var, dostun, qardaşın və manafın 60-dan yuxarı yaşı var. Elə bir 18 yaşınız var. Düşünmüşsünüz, aeroport yolunda Maybach-ı göstərib, biri də Qalin Wagner, biri deyir canavar, biri deyir çaqqal, biri deyir həyat, biri deyir ürək. Lütfi belə, əgər doğrudan da siz vətənpərvərsizsə, maşını fırladın, gedin Manafın şəhərinə Füzuliyə, orada qoy ermənilər görsünlər ki, doğrudan Azərbaycanlılar Maybach-la bura girdi. Bunların çəkisinə toxundu və bu günləri, əgər sən tarixi Afət Fərman qızı, əgər bizim qədimi nəsimimizi rişxəndili mahnı oxuyub onunla gündəmə gəlmək istəyirsənsə, şortu, elə bu söz sənə layiqdir, şortu, bizlərin adını tutub gündəmə gəlməklə xal yığa bilmərsən, reytik qazana bilmərsən. Deyirsən, cənab vilayət eyvazı. Elə vilayət eyvazı da sənin tayındır. Bizləri xaricdə yaşayan blogerlər söyürlər, biabır edirlər. Qəyə əvvəl o videonu qoyun, bir sizin o sizin deyəndə, ya, siz sənə aidatı yox deyə. O çıxışıbı qoyun qulaq az, gerisini davam eləyək. Yetmiş yaşım var, özvə bax, sifətində. Salam, əziz dostlar, bir daha. Səsim gedir sizə. Tolik, səni salamlayıram, canlında qal səndə. Yəni, sənin qardaşın Tolik olar. Vaxtım çox yoxdur, mən buradan üzümü tuturam. Cənab, Daxili İşlər Nazirimizə. Çox xahiş edirəm, bizi buradan cənab Vilayət Eyvazov cənabları. Biz müğənniləri buradan xaricdə yaşayan o bizi söyənlərə söydürən xanım müğənnini araşdırın. Görün kimlərə nə qədər pul yardımları edib. Görün kimlərlə necə kontaktdadır. Özünün və bütün ətrafın nailə üzvlərinin telefonu araşdırılsın. Çox xahiş edirəm. Deməli, sən layiq deyilsən bizim efirlərdə. Deməli, orada frazanı gördünüz də ki, bir xanım müğənni bizlərin kartına çeyiz Leningrad pul göndərir və bizləri maliyyələşdirir. Biz bu yaxşılarından uzaq, üzdən iraqları, bu soskaları təhqir edirik. Biz nəyini təhqir edirmişik? Demişik, gedirsən, mən onu demişəm. Demişəm ki, gedirsən restoranlardan, müdürlərindən yardım alıb, öz adına çıxıb paylayıb, ötürürsən xarici blogerlərə ki, baxın, bunu mən eləmişəm. Biri bunu sən mənə çıxmışsan. Həmin bu afət soska qızı, sən mənə çıxdın. Və çıxdın, dedin ki, elə dostum manafla bir yerdə, o Əflatundur, nədir? Oğlanları gedmir, gizlədir oğlanlarını. Mən Əflatun tanıyıram. Dedim, mən vaxta danışanda öyrəm, get işinlə məşğul ol. Sən manafdan bir yerdə çıxıb qayıtdın ki, mən nə bilim, Röyanın qaynatası o boyda restoran qoyub, o niyə yardım eləmir? Mən nə bilim, filan kəsə, o qədər yardımda qədim, mən niyə bu söhbətlər? Halbuki mən o vaxt sizi tənqid eləmişdim ki, manaf bağlı göstərirsən, deyirsən ki, elə var dövlət hamısı müğənniyə qismət olmalıdır. Bu yandan da həmin bu sənə soska belinə parket taxtaları düzdürən, bir otağın parketini düzdürən hüquqiyyəti belə bir yatmıyor da güclü şeysin. Ha, nənəm yaşında sənə, ayıbdır. İndi keçək əsas məsələyə. Sənin hakimiyyətin deyəsən deməkdən ki, biz güya ermənilər, kim danışıb müğənilərdən? 3-4 kanalla. Qabil Məmmədov, Süleyman Süleymanlı, Orxan Ağayev, Manaf Cəlilzadə, mən Eşad Məmmədov.
Eğer bizde hansı bir Ermenidense, hansı bir artistense kartımıza pullar gelipse bizim gayretimize olsun. Bütün gazilerin, bütün şehitlerin balalarının bir yeri. Acındır. Gelsin ama xərcləyərik. Mən öz adımdan ve mən o kanalların rəhbərlərinin adından deyirəm. Eğer indiyənə kimi bir adama zəng eləyib, deyiblər sənin haqqında danışacağı, şantaj eləyib, pul vergilən. Elə şey olubsa bir daha o söz özümüzə götürürük. Yox bizə, Qabilə, mənə, Eyşada, Orxana, Süleymana, Manafa. Bu şəri atanların ağzına olsun onların balalarının bir yeri. Halbuki həmin bu Manaftar, həmin bu adı nədir? Afət Fərman qızıdır, Soska qızıdır. Ağzında da həmişə Azərbaycan xalqının bir yeri. Yalandan niyə? Səni kim öyrədib? Ha? Cındır, pul göndərsən xərcləyərəm. Niyə də xərcləmirəm? İstəyirsən vilayəti yox, vilayətin dədəsinə getdiyinə. İstəyirsən ilhama yox, get ilhamın nəslinə, dədəsinə getdiyinə. Pul göndərsən xərcləyərəm. Ha, cırıq qızı cırıq. Şortu qızı şortu. Dəfələrlə zəng eləyib, məlumat ötürmüşsən. Sən şəxsən sən mənə yalan deyirəmsə ölümə nəhlət. Demişəm işinlə məşğul ol. Mən nə bilim Nazəni. Kim daha Nazəni aparır mənim balama pul versin, kartına pul qoysun. Kim diyor? Kimdir və yaxud o Şəbnəmi mi demişsən və yaxud mənlə xoruzluğumu demişsən falan. Kimdir onlar və yaxud Qabilin, və yaxud Orxanın, və yaxud Süleymanın. Hamısının balası yanındadır. Bir dənə mənim balam oradadır. Aparıb onlara pul verənin ağzına verim. Bax belə deyir. Onu yalandan gələn ağzına verim. O pul alanın da ağzına verim. Cırıq sən də öldün. Əflatun qubadır. Qubadır. Manafla deyən ki, ha o oğlanları, niyə mənim oğlanlarımı deyirsiniz? Siz onun oğlanları əsgərliyidir. Amma əsgərliyidir, biz yoxladıq. Amma sən o qardaşın, Manafın oğlanları gizləniblər, ədilədə işləyirlər. Ha, bundan danışın da. Ay cırıqlar, indi də təzə sizi öyrədiblər ki, durun bunların haqqında danışır. Bir daha deyirəm. Kimdir Nazəni kimlər axı bizə balalarımıza pul versin, hə? Və yaxud siz cırıqlar kimsiz ki bizim balalarımıza pul verəsiz? Bir dənə bunu deyin də. Ha, bir dəfə Manafa şey vaxtı, həmişə də efirdə demişəm, bir daha da deyirəm. Bir dəfə Manafa dedim ki, Manaf, 1000 manat 4 dənə qazi ailəsi var, yardım elə, əski tutdu, ağladı. Ha, Manaf belə yaxşı kişi olsa, qardaş ağası 30 min dollar pul borcdu, xəbər göndərdim, getdiyinə demədi. Mən Manaf kimisini yanımda saxlatdırıb oxutdurmuşam. Sənin kimi fahişələri də mən, veçlə bilin, efirdə dedilər sən nə sosqa olmuşsan da, mən demədim ki. Efirdə oğlan dedi, deyirsən öyrədiblər. Əgər o paşa söhbətini öyrədənin ölüsünün gördən əhlə, da sın hamımızın elə danışırsan ki, hamımız başdan əhlə pornoqraf əsasda. Ayıbdır sənin üçün. Sən indi təzə mod düşür də, reyting yığmaq üçün, çünki srokun gedib də sənin, manafına o qədər cavan oxuyanlar var ki, səsləri zadır. Srokuz gedib bununla gündəmə gəl, Cənab Vilayət Eyvazov, onların ətrafını yoxlayın. Onların ətrafını gəl yoxlasınlar bu dəqiqə. Sən gör nə qədər zənglər eləmişsən mənə, mənim o Polşa WhatsApp-ıma. Bundan danış da, niyə bundan da artist? Yəni qoyasım, artist, artist, artist. Bu dəqiqə. Artist, artist, Afət Fərman qızı. Bu dəqiqə, bu dəqiqə desəm, gecələrlə sən, bax, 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 bu, bunun haqqında. Ama mən bunu hardan tanıyıram? Bax, bax, mən bunu hardan tanıyıram, Manav? Yalancının qeyrətinə tüpürüm, sən də öldün deyən ki, bunun balaları şeydə olmuyor, əskəriydə olmayıblar. Bunu yalan, yəni qeyrətinə tüpürüm, sən də öldün bu şəkili ötürən. Danışanda Afət Fərman qızı qoy tapacağım insan. Acırıq. Ayıbdır da. Mən adam bu dəqiqə. Bax Afət Fərman qızı. Bir dəqiqə. Afət Fərman qızı səs yazılarına bax. İndi açdıracaq səs yazılarına bax. Sənin nömrəndir de. Bəlkə yalan deyirəm məlumat. Baxın əzləyizə. Afət Fərman qızı. Bu sən ya mənəm. Bu sənindir də baba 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 bu da sənin şəklin qoymusan. Bəlkə yalan deyirəm. Bax bu sənsən ya mənəm. Bu sən məlumatları ötürürsən mənə ya bax bir. Baba məlumat oxuyuram da bir dəqiqə. Oxuyuram Afət Fərmandısın. Niyə narahat olursan? Qoy oxuyum.
Vaxt atan, bu nəzərdə, vaxt tapanda yığın səs atacağam. Bunu səsləndirin zəhmət olmasa. Bir dəqiqə. O nazəninin prodüserinin səsi. Onu canlandırın da. Məni qoşmayın efirə. Baba yalan gəlin ölüsünün göruna soxum. Bu sən deyilsən. Bu sən deyilsən. Baba bu da sənin burada həmin bu baba kəllədə bu. Bu sən deyilsən. Səndən çox mənə məlumat ötürən olmayıb. Nə qoyub, nə axtarırsan. Afət Fərman qızı. Mən o haqda danışmıram deyə deyirəm. Ama öz problemimiz var, özünüz bilərsiniz də. Ay mən nə bilim, vətən xainidirlər. Ay mən nə bilim, nədirlər. Nigaranam, məni tez yığın da. Səhifəmdə də qeyd, Nigaranam məni tez yığın da. Mənim etdiklərimdən xahiş edirəm, siz də danışın da. Nazənin prodüseri qələt edir, aranı o qatır. Elə söhbətlər var ki, mən danışacağım. O show business-da vaxt tapanda yığın səs atım. Amma xahiş edirəm mənim səsimi efirə qoymayın. Bax bax bunları kim yazıb? Bax bunları kim göndərib də? Kim? Afət Fərman qızı. Bunları kim göndərib? Bax bax bunları sən göndərmisən də sən. Bax bunların hamısını sən də hamının haqqında manaf ötürüb sənə sən də göndərmisən. Bunlar mənəm. Bax bax bunlar mənəm. Açacağım indi səs yazılarını bir-bir. Bir-bir açıb qoyacağım. Ağıllı ol ginən. Get Tayyip'i tap ginən. Get Vilayət Eyvazovdan ki altdan məlumatı səni kimi fahişələr ötürürlər. Bizlər danışmırıq. İndi bizi ləkələyirsiniz. Yenə deyirəm. Bu mənəm Afət Fərman qızı. Bu mənim profilim deyil ki. Bax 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 bu balaca da bax bax Afət Fərman qızı. Gör nə qədər məlumatlar ötürmüsən bütün hamının barəsində. Nə boş-boş danışırsan, ha? Nə boş-boş danışırsan Afət Fərman qızı. Hamının haqqında Röyanın, Əflatunun, mən nə bilim nəyin, nəyin. Ged o manaf qardaş və də ağıllı olsun. Ağıllı olsun. Siz soskalara biz baş qoşmaq istəmirik. Bax bunu sənə dedim. Kim daha nazəri aparıb ya qabilim mi, ya mənim mi balalarıma pul ötürsün. Ay cırıq. Elə bildim bunlar unudulub, bunlar unudulmayıb. Hamısı səslərin efirdə qoyulacaq. Sağ olun əzizlər. Artıq əsi danışdığıma görə üzr istəyirəm. İndi get. Atom vilayətə Babon İlham Əliyevə. Di bu vətən xainlərini, bu vətən xainlərini. Hamısını artistlər səndimə maliyyələşdir və bizlər danışırıq. Ağıllı ol. Səs yazların çoxdur. Manafın da səs yazları çoxdur. Sağ olun.